Aprelin 16-sında Repertörlərin Azadlıq və Təhlükəsizlik İnstitutunun Mətbuat Mərkəzində Demokratik Təşəbbüslər İnstitutunun qeydiyyata alınmaması ilə bağlı mətbuat konfransı keçirilib. Tədbirdə müstəqil QHT-lərin qeydiyyata alınmaması ilə bağlı müzakirələr edilib. Son illər qanunvericiliyə edilən dəyişikliklər ictimai birliklərin ağır olan vəziyyətini daha da çətinləşdirib. Belə ki, onların maliyyələşdirmə mənbələri məhdudlaşdırılıb. Texniki səhvlərə görə böyük cərimələr müəyyən edilib. Demokratik Təşəbbüslər İnstitutu Ədliyyə Nazirliyini məhkəməyə verib. Bu barədə Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri, Mərkəzi Seçki Komissiyasının üzvü Akif Qurbanov bildirib. Qurbanovun sözlərinə görə qeydiyyata düşmək üçün Ədliyyə Nazirliyinə müraciət etsələr də, onların sənədlərinə baxılmadan geri qaytarılıb. O, iddiaya aprelin 23-də bir sali Bakı İnzibati İqtisad Məhkəməsində baxılacağını deyib. 2005-ci ildən hakimiyyət partiyalara, QHT-lərə və mediaya total hücumlar edir, deyə Qurbanov bildirib. O, Ədliyyə Nazirliyinin əməllərini vətəndaş cəmiyyətinə məhəl qoymamaq kimi dəyərləndirib. 2005-ci il seçkilərindən bu yana demək olar ki, siyasi partiyalar həm istər maliyyə cəhətdən, istər resurslar cəhətdən, istər qanunvericiliyə uyğun fəaliyyət cəhətdən hər cür məhrumiyyətlərlə üzləşirlər və nəticə etibarilə bugün mövcud olma savaşını aparırlar əslində. Ondan sonraki proses kütləvi informasiya vasitələrinə yönəlik həyata keçirildi və kütləvi informasiya vasitələri də azad mətbuat, fərqli fikir söyləyən media qurumları istər maliyyə və cərimə sanksiyaları ilə, istər döyülmə, tutulma halları ilə sıxışdırıldı və çox bir dar çərçivəyə salındı və baş verən pozuntularla bağlı heç bir tədbir də görülmədi. Demokratik İnstitutlar və İnsan Hüquqları İctimai Birliyinin rəhbəri İlçin Abdullayev qeyd edib ki, hazırda Azərbaycanda 3000-ə yaxın qeydiyyatdan keçmiş və təxminən 2000 qeydiyyata alınmamış QHT var. Ədliyyə Nazirliyi QHT-lərin qeydiyyatı məsələsini siyasi prosesə çevirib. QHT-nin profilindən asılı olaraq həmin sahəyə aid nazirliklərə bu QHT-nin nə dərəcədə etibarlı olduğunu və qeydiyyata alınmalı olub-olmadığını aydınlaşdırmaq üçün gizlicə sorğu göndərilir. Bununla belə Abdullayev belə bir fikir bildirib ki, QHT-lər öz hüquqları uğrunda adekvat fəaliyyət həyata keçirmir. Qeydiyyata alınmamış 2000 QHT-dən cəmi 400-ü məhkəmələrə müraciət edib. Onların yarısı isə öz hüquqlarının müdafiəsini davam etdirməyib. Hüquq və İnkişaf QHT-sinin rəhbəri Hafiz Həsənov deyib ki, Strasburg məhkəməsinin Azərbaycan üzrə 5 prezident qərarının olmasına baxmayaraq, Azərbaycan hakimiyyəti QHT-ləri qeydiyyata almaqdan imtina edir. Şərq Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəstun Orucçulu sözdə vətəndaş cəmiyyətini dəstəkləyən, əməldə isə hakimiyyətin bu institutları məhv etməsinə imkan verən beynəlxalq təşkilatların ikiyüzlülüyünə münasibət bildirməyi zəruri hesab edir. Humanitar Səylər Cəmiyyətinin rəhbəri Əvəz Həsənov vətəndaş cəmiyyətini hakimiyyətin QHT-lərə qarşı repressiv tədbirlərinə mübarizədə səylərini birləşdirməyə, habelə məhkəmələrdə öz hüquqlarını müdafiə etməyə çağırıb. Sonda səslənən təklifləri ümumiləşdirərək, hökumətə vətəndaş cəmiyyətinin inkişafı yolunda mövcud olan problemlərin aradan qaldırılması üzrə konkret təkliflər göndərmək qərarı alınıb.